Hər birinizi salamlayıram. Sabahınız xeyir olsun. Sakit mənim o qədər tərifləyiniz ki, birinci çıxış olmaqla bərabər bir də sizin tərifinizin məsuliyyəti özlərimə götürürəm. Çox çətin olacaq yəqin ki. Hər birinizi salamlayıram bir daha. Adım Əfsundur, Əfsun Qurbanov. Morfo şirkətinin idarəci tərəfdaşı və həmtəsisiyəm. Bugün gördüyünüz tədbirin konsepsiyasının hazırlanmasında və kreativ işlərində tərəfdaş kimi çıxış eləmişik. Və bu gözəl tədbiri, bu mükəmməl tədbiri təşkil etməklə yanaşı bizə bu fürsəti verən SAT Group komandasına çox təşəkkür edirəm. Çox peşəkar bir komandaya çalışdığımız üçün şadam. Bugün əslində çox idarə etmə sistemləri panelində çıxış eləyə bilmək mənim üçün ayrıca bir zövq verir. Çünki idarə etmə sistemləri panelində daha çox işin sistem tərəfindən, işimizi daha effektiv hala necə gətirə bilərik məsələsində işin daha çox sistemlərin və alətlərin istifadə olunmasından danışa bildiyimə görə çox şadam. Çünki özüm üçün də xüsusi maraqlandığım, araşdırdığım, daim və istifadə etməyə çalışdığım bir sahədir. Bugünkü mövzumun adı 365 gün məzuniyyətdir. Bu mövzunun adını bu şəkildə təsadüf olaraq seçməmişəm. Çünki özüm üçün də uzun müddətdə hədəflədiyim bir idarə etmə metodudur. Buradakı yəqin ki, idarəçilərin hər birinin ən çox ehtiyac duyduğu istirahətdir və ya özümüzə ayıra biləcəyimiz zamandır və yaxud da ki, daha bol-bol belə istirahət edə biləcəyimiz məzuniyyət müddətidir. Sizi kiçik bir səyahətə götürmək istəyirəm. Təsəvvür eləyin ki, hər hansı çox gözəl bir məkanda, Tibetdəsiz və yaxud da çox gözəl bir adada istirahət edirsiniz, sərbəst, gözəl bir zaman keçirirsiniz və həmin müddət zaman, həmin müddətdə sizin istirahət elədiyiniz zamanda işlərinizdə heç bir problem yoxdur. İşlər olduğu kimi davam edir, istehsalat gedir, iş idarə olunur, satış var, marketing gedir, mühasibatlıq, hesabatlar və s. Hər bir şey öz qaydasındadır, heç bir problem yoxdur. Bu, bir balaca fantastik səslənə bilər, amma bu mümkündür. Bunun yollarından və yaxud da bunun potensialından danışacağım sizə. İş adamları üçün, idarə edici insanlar üçün, menedjerlər üçün və yaxud da şirkət sahibləri üçün ən vacib mənə görə, mənim öz təsbitimə görə ən vacib 3 idarə etmək istədiyimiz məqam var. Bunlar risk, xərc və zamandır. Və mənə görə bunların içində ən bahalısı zamandır. Və bugünkü mövzu məsələn elə zaman ətrafındadır. Zaman bir şirkətin idarəçisinin sadəcə bir menedjer, sadəcə bir idarəçi, yoxsa lider ola bilməsi arasında körpü rolunu oynayır. Əgər bizim yetərli zamanımız yoxdursa və biz sadəcə gündəlik işlərimizlə, texniki işlərlə məşğul oluruqsa, öz komandamızdan, liderliklə məşğul olmağa yetərli zaman tapa bilmirik. Və bu, mənə görə bir çox şirkətlərin inkişafında və daha uzun müddətli yaşamasındakı ən böyük problemlərdən biridir. Əgər biz yetərli zaman tapsaq və bir çox işlərlə məşğul ola bilsək, bunu eləyə bilərik. Niyə daha çox zamana ehtiyacımız var? Çünki multitasking dediyimiz, eyni anda bir çox işi idarə eləyə bilmək və ya bir çox işi apara bilmək qabiliyyəti 100 nəfərdən üçündə var. Cəmi 3 nəfər 100 nəfərin içində və ya burada gördüyümüz 200 nəfərin içində cəmi 6 nəfər multitasking eləyə bilir. Bu, statistik araşdırmadır, bir çox məqalələrdə görə bilərsiniz. Bu, hər birimiz üçün, içi mən də daxil olmaqla böyük problemdir. Biz 3-4-5 işlə məşğul olmağa başladığımız zaman həmin işin içində itirik. Və burada hər birimizin çox eşitdiyi bir metoddan danışmaq istəyirəm, Kanban metodu. Yəqin ki, bunu hər birimiz bilirik. Toyota şirkətinin mütəxəssislərindən birinin ərsəyə gətirdiyi bir metoddur. Bugün gördüyümüz layihələrin idarə olunmasında xüsusilə tətbiq olunan Kanban metodu. Kanban metodu deyir ki, gördüyünüz işləri vizuallaşdırın və məhdudlaşdırın, məhdud bir yerə düzün. Burada ən bəsit formada biz görəcəyimiz işləri, hal-hazırda gördüyümüz işləri və tamamladığımız işləri gözümüzün önündə qoymalıyıq. Təbii ki, hal-hazırda izah elədiyim çox bəsit formadadır, çünki bu
Bunu mən addım-addım inkişaf elətdirəcəm və sizə bu işin potensialını göstərməyə çalışacağam. Və deyə bilərsiniz ki, tamamladığım işləri görməyimə nə ehtiyacı var? Orada qeyd eləmişəm, Zeigarnik effekti deyilən bir şey var və Zeigarnik effektinə görə biz tamamlamadığımız işləri beynimizdən ata bilmirik, yadımızda qalır. Və çox vacibdir ki, biz həmin işləri gözümüzün qarşısına qoyaq ki, mən bu işləri tamamladım və yaxud da tamamladığımız işləri avtomatik yadımızdan çıxarmağa başlayacaq. Bu bizə hazırda üzərində çalışdığımız və ya görəcəyimiz işlərə daha diqqətli fokuslanmağa kömək eləyəcək. Və təbii ki, tamamladığım işləri qeyd eləməyin digər bir əhəmiyyəti işin gamification tərəfidir, yəni oyun tərəfi. Yəqin ki, bu bonus kartları və s. hamımız istifadə edirik müəyyən bir şirkətlərdə. Bəzən o xalları istifadə edə bilmirik, amma xoşumuza gəlir o xalları toplamaq. Bir növ o məqamda gamification, yəni bu işi biraz da oyuna çevirmək, əyləncəyə çevirmək çox mühümdür. Kanban və bu danışdıqlarım təbii ki, işin ən bəsit, ən fundamental səviyyəsidir. Günümüzdə yəqin ki, telefonumuzda Siri və yaxud da Google Now və digər personal assistant, yəni şəxsi assistantlardan bu və ya digər formada istifadə edirik. Gördüyünüz cihazlar HomePod, Amazon Echo və yaxud da Google Home. Bu cihazlar sizin evinizdə yerləşdirə biləcəyiniz və təxminən 15 min fərqli funksiyanı yerinə yetirə bilən cihazlardır. Bugün bunlar fantaziya deyil. Siz səsinizlə evin işığını yandırıb söndürə bilərsiniz. Və yaxud da ki, hər zaman mən evə girəndə filan musiqini ifa elədiyi bir tapışıq verə bilərsiniz və hər zaman siz evə daxil olanda o cihazlar həmin musiqini ifa eləyə bilər. Və yaxud da mən filan serialı izləyirəm, mən evdə olanda mənə filan serialı göstər deyə bilərsiniz. Bunlar fantaziya deyil, bunları siz bugün alıb istifadə eləyə bilirsiniz. Və təbii ki, bu məsələnin bir addım da irəlisi var, süni zəka. Təbii ki, artificial intelligence, artificial general intelligence bunlar hələ bir az əl çatmazdır hal-hazırda, yəni o üzrə işlər gedir. Amma bugün biz deep learning, NLP və s. sahələrdə çox ciddi proqreslər görürük. Yəni ki, Azərbaycana gələn Sofiyanı da aramızda eşitməyən, görməyən qalmayıb. Onun bir addım daha inkişaf etmiş Bina versiyası var. Eyni şirkətin təsis etdiyi Bina robotu artıq o dərəcədə inkişaf edib ki, hərbi akademiyadakı tələbələrə fəlsəfə dərsi keçə bilir. Və tələbələrlə qarşılıqlı interaksiya ilə suallara cavab verə bilir. Belə bir test keçirirlər. Amerikada akademiyada hərbiçilərə dərs keçmək üçün Bina robotunu dəvət edirlər. Tələbələr çox sevinirlər ki, əylənəcəyik, çünki sual verəcəyik, çaşacaqla cavab verə bilməyəcək robot və s. Amma nəticə belə olur ki, tələbələr sonda artıq dəftərlərinə binanın danışdıqlarından qeyd götürürdülər. Yəni, süni zəka və bu sahə o qədər inkişaf edib ki, artıq biz bunu sadəcə yəni, robot olaraq və digər məsələlərdə yox, gündəlik işlərimizə tətbiq eləyə bilərik və bu sahədə işlər gedir. Artıq mən sizə onun nümunələrindən danışacağam. İdarəetmə sistemləri mənə görə Formula 1 yarışlarındakı data toplamasına bənziyir. Çox maraqlı bir sual müzakirə olunur həmişə Formula 1 sahəsində. Formula 1 bolidinin qalib gəlməsindəki ən vacib amil nədir? Burada sürücünü faktor olaraq göstərənlər var. Avtomobilin, yəni bolidin özünü səbəb olaraq göstərənlər var. Mühəndisliyi və digər müxtəlif parametrləri. Amma bu sahəni, bu yarışları yaxından izləyənlər bilir ki, Formula 1 bolidinin üzəri sensorlarından doludur. Və həmin o sürücünün arxasında çox ciddi bir komanda dayanır. Formula 1 yarışı zamanı yağış varsa, hava çox soyuqdursa, külək varsa və s. hər biri çox dəqiqliklə, incəliklə hesablanır, ölçülür. Həmin datalar toplanır, mərkəzə göndərilir və komanda tərəfindən Formula 1 sürücüsünün qulağına fısıldanır. Və Formula 1 sürücüsünün məharəti burada ortaya çıxır ki, o hər zaman hava şəraitinə və situasiyaya uyğunlaşmağa çalışır. Və bugün sizə nümunələrini verəcəyim bu kimi süni zəka ilə gücləndirilmiş metodlar və alətlər biz idarəçilərə burada kömək edir. Həmişə real time indiki dataları, situasiyanı analiz edib tövsiyələr verir
və biz şirkətimizi daha effektiv idarə edə bilirik. Bir növ 365 gün istirahat eləməklə yanaşı işlərimizi də idarə edə bilərik. Crossover şirkəti Amerikada yaradılıb, amma işçilərin əksəriyyəti dünyanın müxtəlif ölkələrindədir. Hər kəs evində əyləşir, developerlar, marketoloqlar və s. bu platforma üzərində virtual bir məkanda çalışırlar. Düşünün, bir ofis yoxdur. Hər kəs öz evində müxtəlif bir məkandadır, amma dünyanın ən iyi software layihələrini icra edirlər. Və işçilərin hərəsi bir dildə danışır, hərəsi başqa bir mədəniyyətə sahibdir. Burada azərbaycanlı insanlar da var, Qafqaz bölgəsində insanlar da var. Və bu platformanın özəlliyi ondan ibarətdir ki, düşünün ki, siz Amerikada çalışırsınız, o dərəcə maaş alırsınız. Azərbaycanlı bir işçi fikirləşin ki, saatına 50 dollar, 100 dollar maaş ala bilər bu platformada işləyərək. Bu platformanın təsisçisinin məhz ən vacib məqsədi 365 gün özü istirahat eləyərək məzuniyyətli olaraq işlərin hamısını idarə eləmək idi. Və hal-hazırda bunu praktiki olaraq bacarır. Domino's Pizza Azərbaycanda da var. Dialogflow alətindən istifadə eləyərək sifarişləri avtomatlaşdırır. Evdəki, məsələn, Google Home-dan deyirəm ki, Google, mən Domino's Pizza-ya sifariş vermək istəyirəm. Və SaaS asistenti ilə danışaraq Domino's Pizza-ya sifariş verirəm, real bir insanla danışmıram, sifarişim qapıma gəlir. Və düşünün, Domino's Pizza bununla nə qədər böyük əməliyyatlara qənaət edir. Digər bir nümunəsi Sensei Lab və Noodle AI-dır. Bu alətlər də eyni şəkildə işçiləri virtual bir məkanda toplayır. Düşünün ki, bir tapşırıq var. Çox vacib bir tapşırıq ki, layihəni həyata keçirmək üçün onu icra eləməlisiniz. O tapşırığın ətrafında işçilər arasında müzakirələr gedir və şirkətin idarəçisi o işçilərlə birbaşa görüşmədən, iclas keçirmədən müəyyən edə bilir ki, burada bottleneck var, burada ilişmə nöqtəsi var. Yəni, işçilər filan hər hansı bir tapşırıqda çətinlik çəkirlər və öz vaxtını daha səmərəli istifadə edə bilər. Hara fokuslanmaq lazımdır, ona daha düzgün yanaşma ilə həll yolu gətirə bilər. Təbii ki, bunları danışdıqdan sonra biz deyə bilərik ki, bunlar çox inkişaf etmiş. Artificial intelligence və s. biz ora nə vaxt gedib çata bilərik? Yəni, biraz çətin görünə bilər. Biz özümüz bugün bu tədbirdən sonra öz şirkətimizə qayıdanda, gələn həftənin birinci gündən etibarən nələri tətbiq edə bilərik ki, 365 gün olmasa da ona yaxınlaşmaq istiqamətində daha çox məzuniyyət günləri qazana bilək. Bugün Microsoft Dynamics 365 Artificial Intelligence-ı artıq tanıdıb. Bu bir balaca pahalı bir alətdir, bütün şirkətlər üçün uyğun olmaya bilər. Amma danışdıqlarımızın böyük əksəriyyətini icra edə bilir. Siz gündəlik bir çox rutin işləri və əməliyyatları bu alət vasitəsində icra edə bilərsiniz. Linki də bölüşmüşəm, izləyə bilərsiniz progressləri və hansı versiyalar çıxıb, nə baş verir. Digər bir siyahını təqdim edirəm sizə. Bitrix 24, Teamwork, Trello, bunun kimi yüzlərlə başqa alətlər var, hansı ki istifadə edə bilərsiniz. Birbaşa test eləməyinizi və sınamağınızı tövsiyə edirəm. Və bu alətlər sizin şirkətinizdə əməkdaşlarınızı bir platformada birləşdirərək daha effektiv iş görməklərini təmin edəcək və ən vacibi yenə də sizə daha çox vaxt qazandıracaq. Çıxışımı yekunlaşdırmazdan əvvəl belə bir narahatçılığı dilə gətirmək istəyirəm. Çox müzakirə olunan mövzulardan biridir ki, süni zəka gələcək, işçilərə ehtiyac olmayacaq, ixtisarlar gedəcək və s. Harvard'ın ən son apardığı araşdırma göstərir ki, əyani süni zəka istifadə edən şirkətlər arasında araşdırma aparırlar və cəmi şirkətlərin 22%-i ixtisar ehtimalından danışır. Yəni, geri qalan 78% ixtisardan yox, daha effektiv işləməkdən danışır. Ona görə narahat olmağa ehtiyac yoxdur. Yəni, robotlar gələcək, yerimizi tutacaq yox. Bunlar hamısı bizim daha effektiv işləməyimizə kömək edəcək. Və təbii ki, burada Logix-in də alətlərindən danışmamı bilmədiyim üçün üzrlüsən, sakit-sakit, mən 100% sonra deyək, bu nədir? Reklamı gördüm, BMP bilmədiyimə görə üzrlüsən, burada əyanı reklam edə bilərəm.
Logix-in BMP aləti var imiş, mən bilmirdim. Yəni bundan istifadə edə bilərik və Logix-in digər modulları da var əslində, hamısından da istifadə eləmək olar. Tövsiyə edirik, niyə yerlilərdən istifadə eləməyək? Çox faydalı olar. Təbii ki, bunların ödənişləri yüksək ola bilər bir çox şirkətlər üçün. Bundan sonra təbii ki, robotlardan, süni zəkadan hər birisindən danışandan sonra burada insan faktoru ortaya çıxır. Bununla sosial mesajımla da çıxışımı yekunlaşdırmaq istəyirəm. Ən vacib problem sistemin olmağı ilə həll olmur. Burada sistemlə yanaşı idarəçilərin işləri ötürmə qabiliyyəti çox önəmlidir. Bir çox şirkətlər var ki, sistem var, amma dəyişən bir şey yoxdur. Ona görə sistemi istifadə eləməklə yanaşı işləri ötürmək, yəni həqiqətən delegation dediyimiz şey həyata keçirmək yəni şəkildə çox mühümdür. Və sonda təbii ki, onu unutmuruq ki, yaradıcılıq insandan gəlir və hər bir şirkətin ən vacib resursu insandır. Heç bir zaman sistemləri insanın üzərində tutmuruq. Bu, mənim son olaraq sosial mesajım olsun. Çox təşəkkür edirəm diqqətinizə görə. Təşəkkür edirik, təşəkkür edirik. Çox sağ olun, Ərsun bəy. Çox şiddətli bir qınama gələcəkdi, amma son dəqiqədə həll elədin. Bizim Microsoft Dynamics yoxdur, amma Logix Dynamics adını dəyişdirək, bəlkə biraz havalı olar. Yəni, o var. Bu dəqiqə görmüş olduğunuz bu proseslər hamısı daxil, yerli sadəcə biz deyil, programcılar da var, çox gözəl də tətbiq edirlər, sadəcə tətbiq eləmək lazımdır. Əsas budur. Mənim sizə bir sualım var. Mən 2 ildir gəlmişəm, 16 il xaricdə yaşamışam. Həqiqətən Azərbaycan zəkası çox fərqlidir. Doğrudan analitikdir, doğrudan çox sürətli çözüm üretir, möhtəşəm. Təxmini bir 10-15 tane firmada danışmanlıq eləmişəm, falan filan. Düşünün ki, hər qərar mərkəzə gəlir. Bütün qərar. Orada ERP var, hər şey var, amma sahibkar yenə də zəng eləyir. Ambarda işləyən fəhlədən orada nə var, nə yox, deyə soruşur. Ha, bu da bəs deyil. Müdürü var, müdürə deyil, yəni hər şöbədə bir məlumat ötürücü şey deyil, yəni alət deyil, şəxs. Burada idarə etmənin adı varmı? Dünyada bu idarə etmənin adı varmı? Və ya bunun düzəlmədir, bəlkə bu daha möhtəşəmdir, onu bilmirəm. Yəni, bu idarə etmə sistemini necə inkişaf elətdirə bilərik və gedişat hara gedir? Yəni, bu dəqiqə bilməm, böyük ehtimal burada işləyənlərdə elə bir şey yoxdur, amma mənim gəzdiyim firmalarda var, yəni buradakı hər kəs böyük ehtimal sistemini işləyir. Təşəkkür edirəm sualınıza görə. Məncə burada problem sadəcə sistem məsələsi deyil. Sistemə çatmazdan əvvəl şirkətlərin keçməsi gərəkən bir mərhələ var. Bunlar policies and procedures dediyimiz şirkətin idarə etmə siyasəti və prosedurları olmalıdır. Məsələ, yəni o sistemə çatmazdan əvvəl hər bir əməliyyatın izahı, kimdən kimə informasiyanı axacağı, kimin hansı situasiyada necə qərar verə biləcəyi yazılı və yaxud da ki, hər kəsin biləcəyi şəkildə olmalıdır məncə. Yəni, bunlar olandan sonra artıq sistemə keçmək. Yoxsa bunlar olmadan sistemə keçsək, yenə eyni şey olacaq. Yəni, çox fərq eləməyəcək. Ona görə məncə, ümid edirik ki, dəyişəcək bu. Çox təşəkkür edirəm. Bir dənə balaca bir sual daha soruşum. Çünki burada vurguladınız, amma onu açmaq lazımdır. Avtomatlaşdırma işsizliyi artırır, yoxsa azaldır? Siz dediniz ki, 22% bir azalma onunla ilgili. Araşdırma göstərir ki, yəni işsizliyi artıracaq deyə bir sübut tapılmayıb. Yəni, belə bir şey yoxdur. Ehtimal var ki, ixtisarlar ola bilər müəyyən rollarda və ya işçilərdə, amma bu müəyyən bir ixtisasla bağlı deyil. Burada, məsələn, çox əlaqələndirilər, mühasibatlıq falan bunlar ixtisara gedəcək, ehtiyac olmayacaq. Araşdırmalar bunu təsbit eləmir. Araşdırmalar müəyyən şirkətlərin ixtisarı sadəcə düşündüyünü, bunu da 22% təşkil edədiyini göstərir. Çox təşəkkür edirəm. Mənim burada fikrim avtomatlaşdırma işsizliyi azaltmır. Mənə görə, yəni, işsizliyi artırmır, azaldır. Niyə elə fikirləşirəm? Ümumiyyətlə, dünyada bir çox inkişaf etmiş ölkələri diqqətə ala bilsəniz, görərsiniz ki, Almaniya 3.6 trilyon dollarlıq GDP-si var, ÜDM-si var, işsizlik oranı 2.5%-dir, Türkiyənin 850 milyard dolar GDP-si var, işsizliyi 12%-dir və ya bir çox anlamda bu baxıla bilər. İşsizlik rəqəmlərinin nən daha çox keyfiyyət və kalifiyyə işçinin artması ola bilər. Çünki data analiz qismi daha da ortur. Çox təşəkkür edirəm. Əfsun bəy, bir canı gölünə bir daha alqışlayaq. Zəhmət olmasa. Çox sağ olun.